səhər-səhər bağa girdim. Nə bağ bildi, nə də bostan. Deyirəm, səsim olsaydı müğənnə olardım. Yaxşı ki, səsim olmadı, çünki bərbad səsim var. Bu bağın həm bağbanı özüməm, həm sakini özüməm. Düzdür, verilişimiz səhər-səhər efirə getmir. Amma çəkilişlərimiz səhərdən başlayır, qonaqlarımız səhərdən gəlib. İstəyirəm, səhər-səhər bağa gəlmişkən bir özümə səhər yeməyi hazırlayım. Səhər yeməyini də yumurtasız, qayğanaqsız təsəvvür eləmək olmaz. Özdə kənd toyuğunun yumurtası əla olur. Görün, yumurtlayıblar. Bəh, bəh, yumurtlayıblar sözdür. Qəşəng. Bəh, bəh, bəh. Mənim şopbana balalarım acıblar. Dən atım da biraz bunlara. Səhər-səhər bağa girdim. Səhər-səhər bağa girdim. Nə bağ bildi, nə də bağban. Nə bağ bildi, nə də bağban. Toyuqlarıma nuş olsun. Gedim qayğanağımı eləyim. Mənə də nuş olsun. Amma ürəyim pomidor çıxırtması istədi əslində. Bəs pomidor dərək. Nə bağ bildi, nə də bağban. Beləliklə, dadlı duzlu, zövqlü bağ mövsümü başladı. Mən gedim qayğanağımı hazırlayım. Siz də qısa anonsumuza baxın, görün bugün verilişdə nələr baş verəcək. Dadlı, ləzzətli qayğanaqdan sonra dedim, biraz evi yır-yığış eləyim. Evi yır-yığış eləyəndə elektrofon tapdım. Deməli, bu valla oxudur mahnıları. Bağda valla köhnə musiqiləri dinləmək, köhnə mahnıları dinləmək ləzzətdir, əsl istirahətdir. İndi çoxunun paxıllığı tutsa da, mən bu zövqü, bu həzzi yaşayacağım. Allah sənə rəhmət eləsin, ay Qədir. İndi belə oxuyan ardadır, yox deyil, valla. Bu ifanı saxlamaq olar. Gəldi qonaqlarım. Gəldim. Gəldim. Gəldim, gəldim. Gəldim. Xoş gördük. Xoş gördük. Necə Sagil müəllim? Sağ olun. Xoş gəlmisiniz. Valla elə köhnə qramofon tapmışdım bağımda. Qədir Üstəmovu dinləyirdim. Və dedim ki, ruh ruhu çağırar da. Dedim, yəqin gələn qonağım da Qədir Üstəmovu sevənlərdəndir. Qədir Üstəmovu, Qədir Üstəmovdan biri də olmayacaq. Vaqif Cəbirəlizadənin bir şeiri var Qədir Üstəmov haqqında. Görəm, bu nə deyir? Düş televizordan Qədir Üstəmov. Ulu səs gözəldir, qeybdən gələndə, göydən gələndə. Qədirin səsi. Vay, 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 vay. Aqım, istirahat eləmirdiniz ki? Yəni, haradaydınız, nə inirdiniz? Mən Azərbaycanı gəzməyə xoşlayıram. Və elə bir şənbə bazar olmaz ki, mən Bakıda oturum. Aqıl müəllim, əməkdar jurnalistsiz, millət vəkilisiz, şöhrət ordeni sahibisiz, Yazıçılar İttifaqının üzvüsüz. Yaman çox sağ olun. Bunların hansında daha rahatsız? Əməkdar jurnalistdir ya, şöhrət ordenidir. Verilən qiymətdir bu, təbii ki, ondan fəxr edirsiniz, mən şöhrət ordenim var, mən əməkdar jurnalistəm. Amma qaldı ki, mən yazıcıyam. 5 il, 10 il, 15 il millət vəkilliyi sonra bitə bilir. Amma yazıcısansə bu heç vaxt bitə bilməz. Amma təbii ki, bu millətin oğlu kimi, Qarabağ, problem olan bir Qarabağın övladı kimi, yəni millətdə, mənim millət vəkilisi, onların sözünü deyim, adamlar bəzən düz yanaşmır. Millət vəkili
dövlətlə millətin arasında bir körpü. Amma insanlar elə başa düşürlər ki, millət vəkilləri insanlara maddi mi, hansısa bir, nə bilim, mənzil şəraitindən mi kömək eləməlidir? Yox, onu da eləməlidir. Millət vəkili onu da eləməlidir. İmkanı daxilində, baxır ki, bu adamın ev şəraiti bu gündədir. O zaman müdafiə nazirliyi. Ya qaçqın komitəsinə bir məktub yazırsan, izah edirsəniz, filan edirsən, yəni bu məsələlərdə millət vəkilləri iş məsələsində kömək eləyə bilir. Bu, bunun bilavasitə vasitəsi deyil. Amma sənin yanına bir adam gəlibsə, iş axtarırsa və sənin ona iş tapmaq imkanın varsa, niyə tapmayasın? Yəni bu mənada millətin səsi olmaq. Hə, millətin umumi kismində müəyyən haqqı var ki, ya, getdim millət vəkilim dedi ki, yox, mənim işimdir. Amma inanmıram ki, elə bir millət vəkili olsun, kimsə qapıdan geri qaytarsın. İnanmırsınızsa siz mənə, qəbul otağı var. Gəlin ora, görəsiniz ki, cəmaat durur, millət vəkilləri də orada. Qəbul eləyirlər. Bəli, qəbul eləyirlər. Sizin qəbul eləməyinizə inanıram, çünki siz xalqın içindən çıxmış adamsınız. Mən ən çox, mənim ən çox qəbulum nədir? Bir əzə, bir əzə zarafatla deyir. Mən gözləmirəm ki, mənim seçicim gəlsin mənim yanıma. Mən gedirəm. Kətlərə gedirəm falan öz yerində, bundan başqa. Mən bilirəm ki, Füzuli cəmaatı hansı çayxanada çay içir, hansı yataqxanada qalır, onun həyətində çayxana. Oraya yığışırlar. Mən otururam maşına, gedirəm o həmin məhliyə. Bunlardan sayıca damını oynaya, köməkçinin də yanımda nə problem varsa çalışıram. Yəni mən onların ayağına getməyə xoşdur. Daha səmimi olur. Bu elə belə də olmalıdır, mən düşünürəm. Mən belə fikirləşirəm, mən belə düşünürəm ki, belə olmalıdır. Açıqlamalarınızda qeyd eləmişsiniz ki, Qarabağa qayıdacağına inanmayan insan ipi götürüb özünə asır. 2 metr ipdir, ucuzdur, belə baha da deyil, hər yerdə satırlar. Bir adam ümumiyyətcə ruhu ölürsə, qoy millətdə ruh yaşasın. Cabir Noruzun sözüdür, şeirim. Bir adamın əgər ruhu ölürsə, onun yaşamanın nə adı var ki? Vaqif Cəbrazədədən bir misal da çəkim. Deyir ki, Türk gün ışığı kimidir. Nə qədər bastırsan, yenə torpağın üstündə qalar. O gün ışığın bastırmaq olar, nə qədər bax, de, bura əlimi belləyəcəm, bunun üstünə düşəcək. Günün işığını bastırmaq mümkün olmadığı kimi, ədaləti də bastırmaq mümkündür. Gecəsə partlayıb çıxacaq. Bəlkə də biraz banal səslənə bilər sualım. Aqil Abbas Qarabağ üçün darxanda nə edir? Əvvəla ayda ən azı 2 dəfə. 2 dəfə gedirəm bölgəyə, Qarabağa. Ana nənəmgilin evi ilə Səngərin arası, təməs xəttin arası heç 1 kilometrdir. Yəni oradan aradan gözükür. Onu gedirsən, bir havasını alırsan, biraz köyrəlirsən, biraz cəmaatından görsən, onlara bir rəhtirək verirsən, onlarla bir xoş söhbət edirsən və inandırırsan ki, darıxmır, hər şey yaxşı olur. Aqım, bax xoşunuza gəlir, yormuram sizi. Yox, bilirsiniz, indi madam bağdan danışdıq, bax xoşuma gəlmir. Niyə? Səbəbin deyil. Qabaq Bakının bağları vardı, indi o bağlar yoxdur, indi bunlar da villalardır. Bildiniz mi? Qəşəkdir, həyət, bacayanı, bina, hamısıdır, o mənalı. Amma bu əsl bağ deyil. Orada bostanım da var. Əsl bağdır. Nədir əsl bağ? Əsl bağın hasarı olmaz. Əsl bağ keçmi. Ona görə indi şanının dadı yoxdur, əncirinin dadı yoxdur. O qumun üstündə idi o şanı. Bildin? Əncir də Bakının qəşəng küləyi vururdu, falan eləyirdi. Bax. Hə, bura o dediyiniz. Hə, bura bağdır. Qumluq, qumun üstündə amma, şanı. Amma keçmişdə şanını ona qaldırmırdılar. Mən, yəni daim olub Bakıda onun bağı vardı. Orada bu meynələr hamısı qumun üstündəydi. Qumun üstündədir. Hə. Qaldırmazdılar. Hə, belə bir balaz elə bir nəsə belə qoyardılar ki, tam qırılmasın, eləməz. Bağımız var mı qınar? Xeyr, yoxdur, bağım yoxdur. Niyə? Marağında olmamışam vallahi sözün düzü. Bir ətək pul ver, bağ titir. Nədir nədə çay gəlib qalasan. Həmin ona çəkdin xərci. Deməli, ölənə qədər gəz də Azərbaycanı gəz, hər yəcək, dünyanı da gəz o pula. Aqim, bir şey həmişə diqqətimi çəkib ki, gənc yazarlar, gənc jurnalistlər dediniz, həmişə onlara dəstək olmağa çalışmışsınız. Sosial şəbəkələrdə də izləyirəm, görürəm ki, gənc yazarlardan hansı ilası oturmuşsunuz, mən bir çay içirsiniz, süfrə arxasındasınız və yaxud hansısa bir gənc jurnalistin işə ehtiyacı var, onu dərhal Ədalət qəzetinə işə götürmüşsünüz və s. Yəni, bu ənənə hardan qaynaqlanır, hardan gəlir və... Birinci vaxtından mənə də diqqət olub. O vaxtları çap olunmaq, çətin yox, dəhşət idi. O vaxt mənim ədəbiyyata gələndə Nüsrət Kəsəmənli, Anar Məllim, Elçin Məllim, sonra
Sabir Üstam xanlı, Əjdər xan babayı, mənim plansız kitabımı səbəb. O cümədə vaxtı plan 2 il əvvəldən tutulurdu və plansızda kitab çap olunmazdı. Amma 20 gün içində mənim plansız kitabımı çap elətdi Əjdər xan babayı, yeri böyükdə olsun. Yəni mənə də kimlərsə dəstək olub. Bu dəstəkdən sui-istifadə edən gənclər... Qoy eləsin də, var da, qoy eləsin də. Nə olacaq? Niyə eləsin? O elə bilir ki, tutalım məni aldatdı. Mən də bilirəm ki, o məni aldadır. Deyirəm, qoy elə bilsin ki, məni aldadır. Tamam, ona kömək eləyək. Qeyd edeyim ki, növbəti qonaqlarım da olacaq. Özü də elə qonaqlar olacaq ki, Aqil müəllimin ürəyindən olacaq. Qarabağın Azərbaycan incəsənətinə verdiyi töhfələrdən danışacaq, həm Azərbaycan ədəbiyyatından danışacaq. Bir sözlə, millət vəkilimiz, yazıçımız Aqil Abbas buradadırsa, çox mövzulardan danışacaq. Biri bir evə qonaq gedir. Aha. Töv yumurtayandan sonra qaqqıl deyir, yumurtanı da gətir, qovlar stolun üstünə. Qonaqlar da oturub gözlər, töv bunların başın beynini apardı, deyir, görürsən də. Afarlı, qonan bilmir, qardaş, afarın bu yumurtanı qaytarın, özünə qoyub bizdən əlçək. İndi görmürdü elə bir şeydir. Toyuq cücə ilə ara yaxşıdır. Kəndə bağlı adamsınız, torpağa bağlı adamsınız. Kətdə mütləq toyuq saxlanılır. Niyə? Toyuq əlim yanda olanda tez tutub kəsmək üçün. Qonağın gələndə tez tutub kəsmək, ondan nəsə yemək hazırlamaq. İşə yarıyır. İşə yarıyır. Mənim dədəmdə daha çox... biz çolpa deyirik, çolpa yeməyə xoşlayırdı. Ona görə həyətimizdə toyuq saxlayırdı. Bağ mövsümündə reklamlar olacaq. Reklamlardan sonra canlı musiqi və digər qonaqlarımla davam edəcəyik. Gözünüz bizdə olsun. Reklamlar bitdi, davam edirik. Növbəti qonağımız Respublikanın əməkdar artisti Elnur Zeynalovdur. Və eyni zamanda opera və balet teatrının salisti sən Elnur. Xoş gördük, xoş gəlmişsən. Xoş gördük. Mən də sizi salamlayıram, bizi izləyən tamaşaçılarımızı salamlayıram. Hər vaxtları xeyirli uğurlu olsun inşallah. Təşəkkür edirəm və ən əsası musiqiçilərimiz də buradadır. Sizi də salamlayıram və birazdan sizi də təqdim edəcəm. Hər zaman bizə sözün əsli mənasında musiqi ziyafəti yaşadır musiqiçilərimiz və qonaqlarımız. Elnur, ifa gəlsin səndən, sonra davam edəcəyik. Məmnuniyyətlə.
düşüşüm bir cennet rəvdan tamaşaya. Baxıb gözəlim coşqaram Necə titrəmiş mən? Əhvalınız necədir? Özünüzü necə hiss edirsiniz? Biraz səngə nəfəs oldum, düzəldim. Aqili gördüm, Elmuru gördüm, düzəldim. Aqillə qardaşlıq eləmişik də biz. Düz 49 ildir. Bir açıqlamasında Rəmiş müəllim elə özü də buradadır deyim. Qeyd edib ki, 1981-ci ildən bəri Aqil Abbas mənim haqqımda povest yazır. Birinci səsi. Roman. Roman. Bir səsini çap elədim. Amma gördüm mən istədiyim kimi deyil. Saxladım, yazıram, yazmışam da. Və sonra başqa cür yanaşdım məsələyə. Rəmiş nətər çalırsa elə yazmaq lazımdır. Yəni onu oxuyan adam Rəmişi görməlidir, Rəmişin çalısını eşitməlidir. Rəmiş nə vətəndaşdır, nə atadır, nə anadır, nə bacıdır, nə qardaşdır, nə anadır. Rəmiş yalnız ruhdur. Allah belə onu göndərib bu yer üzünə. Get, bunu da öz misiyası. Məsələn, Rəmiş bir sənsiz çalır. Görürsən ki, gitara sənsizi oxuyur. O elə bil ki, bülbül sənsizi oxuyur, Müslüm Məqamayı sənsizi oxuyur. O cür. Gitara dil açıb danışır. Mən birini də qəribə bir şey deyim. Yəni, birinci sağ olun ki, mən çox istədiyim adamlarla... Valla siz sağ olun ki... Bir yerdə oturduq. Çox istədiyim adamla. Zəng eləyəndə də, sizinlə danışanda da dəhlal... Dedim, frankəslərin ha, ha. Mənə maraqlı deyil, Aqil mən, sualım elə olacaq. Niyə məhz Elnur Zeynalov dedin? Mən deyim, Elnur Zeynalov dedim. Məsələn, mən Arif Babayevi niyə çox istəyirəm? Səsi də yerindədir, Baybuxunu da yerindədir və şəxsiyyəti də yerindədir. Hər şey belə. Mən ona Arifin gəncliyi kimi baxıram, Arif Babayevin. Səsi də həmən. Onun oxuduğum anları oxuyanı, gözlüyüm anları bir an elə gəlir ki, Arifin özü də oxuyur. İfa ola bilər mi sizdən? Mən çay için. Olan. Bir tane de deyim sen. Baş üstü. Rəmişin bir tarı var. Bunlar Qurban Pirimovla qohumdur. Gülü hanım, ay gülü. İnstrumentleri ala. Düzdür. Qurban Pirimovla qohumdur. Qurban Pirimov da Rəmişə bir tar bağışlamışdı. O tara Bakıdan at çəkməyəcəm. Müəyyən adamlar gəlir dağda Makəylə o vaxt. O tarı alsınlar. O tara bax, 3000 manat pul verirəm. 4000 manat pul verirəm. Bir dənə öz tarımı verirəm. Yəni, həmən adamın tarının da 1000-2000 manat qiyməti var. 900 manatda nolan bir olan vaxt. Hə, Rəmiş onu heç kəsə satmazdı. Çünki heç ehtiyaclardır. Rəmişin dədəsi adamdan var adamlardan biriydi. Və Rəmiş amma bir toyda, hirsləndi, o tarı vurdu bir adamın təfəsinə. Tar cilik-cilik oldu. Bir erməni vardı Xankəndindən. Kamança çalanıdır. O Rəmişə dedi ki, şümmatıyım, o tarın qırıqlarını ver mənə. İndi Allah bilir, haradasa müzeydədir. Yəni, Rəmişin o xəsəti də vardır ki, o illətdir. Aqil müəllim, Rəmiş müəllimə çay mətbəxtdən gətirdik, amma istəyirəm ki, Elnur, bir samavar qalıyaq. Gedək, elə biz orada söhbət eləyək. Rəmiş, səndən bizə xarşın var. Bir dənə sənsiz çal, amma xıracan çal. Hə, Elnur, bax evin var. Var, hə. Samavar da ara necədir? Yaxşıdır, amma vaxt olanda təhərli nəsəl bir şey edir. Peki, bu pencəyə qalq çıxardasın, hə? İstiyar məndən nəhayə sevməyir, qoy sevməsin. Eyləməz könlüm şikayə sevməyir, qoy sevməsin. İstiyar məndən nəhayə sevməyir, qoy sevməsin. Oxumaq başqa şeydir, bilirsən. Oxumaq nədir Elnur üçün? Oxumaq birincisi təhsil almaq.
təhsil normaldır. Yoxsa var da aparat hesabını oxuyanlar, yəni bir-bir hesabı var, ağızlarına gələn oxuyurlar. Hə, yəni aranjmançılar vasitəsilə, səs rejissorları vasitəsilə səslərini dəyişirlər, artırırlar və s. Adamın kral hesabı edirlər, nəsə edirlər, amma onlar səsin studiyada bir kök yarım zilləşdirirlər. Deməli, şov biznesdə özünə kral, oxumaq üzrə kral deyənlərə qarşısan. Hə, də, yəni bu oxumaqda sənətin kralı vaxtı ilə olub, yenə də var. Kim? Bizim karifeylərimiz məsələn, bugün o sənətin kralı kimdir, oxumaq sənətinin kralı kimdir Elnura görə? Yəni, muğam aləmində mən götürürəm. Bəli, bəli. Hal-hazırda bizim muğam aləmimizdə kralımız var, Arif Babayevimiz, Babayev var, Alim Qasımov var. Estradadakı hələ kral yoxdur. Estradada kral yoxdur. Niyə yoxdur? Məktəblər olub onların da. Yəni, lap sonuncu nəsil götürəndə Vaqif Gərəzədə. Onu yəni WTO-yu yaratmışdı. Aygün Kazımovanın üzə çıxmasında dəstək olmuşdu Aygün Kazadan. Hamısı oradan çıxdı. Düzdür? Onların öz bir məktəbi var idi. Bəli. İndi o məktəb artıq sanki yoxdur dayanır. Niyə yoxdur? Gənclər özləri müəllimlərə meyl eləmirlər, müraciət etmirlər. Niyə? Çünki günah gənclərdədir. Bəli, çünki çətin sənətdir. Gedirlər bir balaca məşğul olurlar, görürlər çətindir, çəkirlər kənara, gedib bir-iki dənə elə-belə 3-4 nota uyğun mahnılardan zaddan oxuyurlar. Ondan kifayətlənirlər. Aqil müəllimlə biz danışanda dedi ki, Rəmiş olsa gələrəm, Elnur olsa gələrəm. Sağ ol. Yəni o mənada ki, söhbətim onlarla tutur. Siz Elnurun söhbəti Aqil Abbasla hansı əsnada tuta bilər? Mən Aqil müəllimi həqiqətən çox istəyirəm. Yəni Aqil müəllimlə bizim özümüz zarafatımız da var, yol yoldaşı da olmuşuq. Yəni nə də bir işim olanda maddi, mənəvi Aqil müəllimi yığıram. Heç olub ki, maddi dəstək alasam Aqil müəllimə. Hə, o qədər. Nə vaxt olub, nə qədər olub, maraqlıdır. Tamam deməyətdə. Elnur, samavarla məşğul ol. Respublikanın xalq artisti, canlı karife Rəmişdən bağ mövsümündə Aqil Abbasın istəyi ilə sənsiz romansı səslənir Rəmişin ifasında. Yəni, bu Ağdam yadıma düşdü. Həmişə Ağdam toylarında bu açılışda imenli bu çalışır. Bu sənsiz romansı səslənir. Thank you.
Respublikanın xalq artisti Rəmişdən Sənsiz romansını dinlədik. Ansamblimizə xüsusi təşəkkür eləmək istəyirəm. Ansamblimizin rəhbəri nağara ifaçımız Əli Rzayev. Qarmon ifaçımız Azər Şıxəliyev təşəkkür eləyirəm. Simli alətlərdə Talih Novruzov, elektro pianoda Elxan Baxışov bizimlədir və səs rejissorumuz əzizimiz Fəxri Məmmədzadə təşəkkür eləyirəm sizə. Ay Qarabağ cənnətdir güllü çiçəkli Bir bahar fəslində yol Qarabağda Ay yəm qonaq pərverdi yer həm bol nimətli Əbəd məskənin yəsəl Qarabağda Yolları yayar ve yayar ve Yolları düşəndə oyandan bəri İnsanı məst eylər qızıl güllər Elə cəhcəh vurar xanəndələr Bülbül yeyləyər Lal Qarabağ Dosta yetməz xəyanət Ey muğamı tarıdır ömrə zinət İstəsən biləsən hardadır cənnət Ağdamı yadına sal Qarabağda Ləbləri yayın, yağuta bənzəyər
çıxan sözlərin hər biri bir qeybi qəza. Nədəndir, nədəndir sözümə cavab verməm. Küreyim ben, araziyim ben.
Aqil müəllim, özünüzü saxlaya bilmədiniz. Oradan gəlib burada əyləşib Rəmiş müəllimə qulaq asırsınız. Mən də sizə qulaq. Barmaqlarını görmək istirdim. Gördünüzmü? Biz yazıçıların çoxu adətən deyirik ki, biz Mirzə Cəlilin poş qutusundan çıxmışıq. Necə deyirlər, Qoqolun şirəlindən çıxmışıq. Mirzə Cəlilin poş qutusundan. Azərbaycanda gözəl gitara çalanlar var. Amma nə qədər gözəl gitara çalan var Azərbaycanda. Büyük gözəl. Onun namusu Rəmişin gitarasından çıxır. Böyük ola bilərlər, gələcəkdə də filan məktəb də aça bilərlər. Amma dəxli yoxdur. Kök özül. Binanın kökü özülü. Təməl bu, Rəmişdir. Bu Rəmişdir. Gətirdi bir yad aləti. Bir yad aləti gətdi milli alətə çevirdi. Məsələn, hamı oxuya bilər, eləmi? Oxuyur dedik. Amma heç kim Akif Silamzadə kimi sarı gəlin oxuya bilməz. Yəni, gözəl gitara çalanlar var. Gözəl gitara çalanlar. Amma Rəmişdən yoxdur. Amma Rəmişdən yoxdur da. Yəni, necə Akifdən yoxdur, Rəmişdən də yoxdur. Yəni, bu sənət adamları belədir. Mən Akifdə dedim bir şey deyim. Akifin ad günü idi. Mən Akif çox istəyirəm. Başladım Akif haqqında. Balaca bir köşə yazdım. Orada yazmışdım ki, Akif, bilirsən sənin səsin niyə yoxdur, getdi. Çünki Allah da sənin səsini çox istəyirdi. Çox istəyirdi. Ona görə mələkləri göndərdi, sənin səsini bədənindən soydular, apardılar Allaha. Vay, vay. Və indi Allah bizə hirslənəndə, bu dünyanı dağıtmaq istəyəndə ki, bu belə çirkinliklər var dünyada, sənin səsinə qulaq asır, bizi bağışlayır. Və bir dənə də xoşbəxtliyim var, Akif sənə. Sən bir gün öləsən, hamımız ölə getirdik. Bir gün öləsən və sən gedəsən, sənin yerin Allahın dərgahı olacaq. Sən orada öz səsini təzdən görəsən. Amma biz yazıqlar bir də görmürük. Çünki biz hamı cəhənnəmə gedəcək. Amma Akif sən gedib səsini görəsən. Elnursən çayları süz, mənim təşəkkürlərim var. Bu gözəl torta görə Elit Ləzzət Şirniyyat evinə təşəkkür eləyirəm. Mən özüm də Elit Ləzzət Şirniyyat evində olmuşam. Çox dadlıdır, ən əsası çox təmizdir. İndi qonaqlarımızla bu tortu kəsib yiyəcəyik. Elit Ləzzət Şirniyyat evi Bakı şəhəri 7-ci mikrorayon Süleyman Sani Axundov 34/5 ünvanında Cıdır Düzü restorandan üzbəyüz ünvanda yerləşir. Çox dadlıdır, çox təmizdir və xüsusən Mehbarə xanıma təşəkkür edirəm ki, hər dəfə baba bizə belə gözəl tort göndərir. Biz də Samovar çayından qonaqlarımız bu tortun dadına baxıb nuş edəyim. Rəmiş müəllim, bu qədər maşallah ömür yaşamısınız, 75 yaşınız var. Yaşamağa dəydi bu həyat? Yaşamaq belədir ki, hamı istəyir yaşasın da, həyat gözəldir. Gözəl həyat yaşamaq üçün çox pul lazımdır ola. Yaxşı insanlarla ünsiyyətdə olmaq puldan artıqdır. Amma düzgün yaşamaq, o maddi çətinliklər olsa da, yaxşı kişi, qeyrəti olan kişi onu xalqa hiss elətdirməməlidir. Yaşamaq gözəldir, bəs nə? Dünyanın yaraşıqlı yerlərinin, hər yerin gəzif dolanmışıq. Rəbiş nə təristi, elə yaşayır. Azad yaşayır. Azad. Dünyada ən böyük xoş bəni. Azad yaşamaqdır. Azad yaşamaqdır. Rəmiş müəllim, eləmək istədiyiniz nə qalıb? Bax, hər şey eləmişsiniz də. Məsələn, siz ifə eləyirsiniz hamımız. Eləmək istədiyiniz. Belə, nə bilim, göyün 7-ci qatına çıxırıq. Ürəyimiz böyüyür. Hissimiz qarşılır bir-birinə. Ürəyim istəyən qalan odur ki, Allah məni gülüsüz qoymaz. Bu çox çətin işdir. Tək qalsam. Yəni, bu həyatdakı, dünyadakı dayaq nöqtəniz gülüdürmü? Hə, ancaq. Onsuz hesab elə ki, mənim üçün həyat nə oldu? Niyə? Çünki 20 ildən çoxdur, 25 ildən var. Məni problem edən üstümüşkən gülüdür. Gördün, əqqabımı gətdi, canım gətdi. Bu nədir gələ? Gedə səhərə kimi yatmar bu adam. Mən hiç xəstə yanım ona görə. Mən səhmi deyim, gülü olmasaydı Rəmiş çoxdan ölmüşdü. O belədir. Səhmi deyim. O da təhsiyyət yoldaşıdır. O, həm bahisidir, həm anasıdır, həm qardaşıdır. Arvat kimi deyil o mənim. Hər şey. Başqa bir aləm deyil. Bir dənə toydan pul gələndə pulu 30% mənə verir.
70-in özü götürür. Ben bu hərəkətinə görə narazıyam ondan. Ağır müəllimə demişəm, ona bir tapşırıq versin. Rəmiş müəllim. Bir şey deyim. Buyurun, buyurun. Bir günləri Rəmiş Volqoqraddan gəlib. Həmin vaxtda Sovet hökuməti ilə İsrail müharibə eləyir. Yəni Misirdə o müharibələr gedir. Sovet hökuməti İsrail ilə düşmənçilik eləyir. Rəmiş də dünyadakı bütün millətlərin himnini çala bilir. Bütün dövlətlərin, hansı dövlətin desən himnini çalacaq. Bəli. Deməli, Rəmiş bir çamadan pulla gəlib. Dedim, abi, toyda bir belə pul olmaz axı. Özə Volqoqraddan falan. Dedi, qardaş, baxdım ki, toyun 70%-i yahudilərdilər. Çaldığım yerdə fırladım, deyir, İsrailin dövlət himnini Sovet hökumətindən çaldım. Hamız qalqdı ağa, millət qalıb belə, mən İsrailin dövləti. Pul bula kimi yağdı. Qutardı, töküldülər. Üstümə daha öpür qutaran ki, pul da döküldü. Yəni ritm belədir. Bu ritmlə də hamı qaçdı da belə oynama yox ha. Hamı bir-birinin qoluna girdiyib qurub vurdular. Hə, onlarda elə bir adət. Ortada bir nəfər dayanıb pul yağır onun başından. Bəy olardı o da. Bura kimi pul gələndə itələdilər pulu mən tərəfə. 700 neçə min pul düşmüşdü mənim. Verəm bir çamadan pullar gəlmişdi. Aqil mən qeyd elədi ki... İndən də sənə verilsin. Pulun qədrini bilməmişsiniz. İstədiyiniz kimi yaşamışsınız. Pul çiliyi varsa mənim qədrim bilsin də. Pulu Gülü xala oradan deyir kameranız, pulu göyə səhvmişsiniz. O da olur. Olur. Bəs yaxşı, Gülü xalanın qədrini bilirsinizmi, bildinizmi? Mən bilməsəm, mən onun yanında olaram. Bilirsiniz. Abi zaten o öyle şola. Rəmiş mən, gitar ayına sözünüzü demişsiniz bütün xalqa, bütün dünyaya. Gitar ayına gülünü de çağırıram bir de görsen. Gitar ayına sözünüzü demişsiniz. Ve bu efir vasitəsilə tamaşaçılara istirəm sözünüzü deyəsiniz. Ve sonra İFA'ya söz verək. Bu verilişinin tamaşaçılardan qabaq, hamısından qabaq, bu komanda olmasaydı, bizi tamaşaçılarla siz görüşdürə bilməzdiniz. Ona görə tam razıyam. Mən ATV-nin təmiz qəlbinlə deyirəm. Rəhbərliyinə çox sağ ol deyirəm. Orada operatorlardı, o qurumsaç qızı adını da bilmirəm. Arzu, bizim redaktorumuz. Arzu xanım, Allah hamısına can sağlığı versin. Orada bir Azad var. Hamıya can sağlığı hazırlayıram. Və Aqil kimi qardaşımızın Ədalət qəzetini hamısı alıb oxumalıdır. Çünki gələn dəfə məndən yazılacaq. Millətimizə də can sağlığı arzulayıram ki, o ATV-yə həmişə baxsınlar. Çox təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz, ürəyinizi bizə açdınız. Yaxşı bölüşdük, istər musiqi dilində, istər belə sözlə. Çox sağ olun, Aqil mənim, sizə çox təşəkkür edirəm. Vaxtınızı ayırdınız, gəldiniz. Elmur, sizə təşəkkür edirəm və söz sizdədir. Respublikanın xalq artisti Rəmişdə və Elnur Zeynalov, Respublikanın əməkdar artistində.
Abbasın bir sözü var. Deyir, gələcək gəlməsə də olar. Çünki mən yaşadığımı yaşadım. Biz də bugün yaradıcılığı, ruhu, böyük ürəyi yaşadıq və sizə yaşatdıq. Gələcək isə, gələcəkmi, bunu zaman göstərəcək. Allah varlığında.